Özünü məşğulluq proqramının əhatə dairəsi bu il bir qədər də genişləndiriləcəyi, həmçinin azad olunan ərazilərə köçürülən sakinlər üçün də iş yerləri açılır, eləcə də sosial dəstək layihələri həyata keçirilir. Əvvəlki illərlə müqayisədə isə ümumilikdə proqrama cəlb edilənlərin sayı rekord həddə çatıb. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad edilən ərazilərdə işlə təmin olunan şəxslərin sayı 1138 nəfər təşkil edir. Qeyd olunub ki, proqram çərçivəsində azad olunan ərazilərdə məşğulluq mərkəzlərinin fəaliyyətinin bərpasına da başlanılıb və peşə hazırlığının təşkili üzrə yol xəritəsi hazırlanıb. 49 nəfər haqqı ödənilən ictimai işlərə cəlb edilmişdir. 1102 nəfər demək sosial tərəfdaşlarımız da işlə təminatı həyata keçirilmişdir. 28 nəfərin özünə məşğulluq proqramına cəlb edilməsinə nail olmuşdur. 13 nəfərin əmək haqqısı birgə maliyyələşdirilmişdir. 33 nəfər peşə hazırlıq kurslarına cəlb edilmişdir. 28 nəfərin isə fərdi qaydada demək məşğulluqlarının təmin olunmasına nail olunmuşdur. Diqqətə çatdırılıb ki, ötən il cəza çəkmə müəssisələrindən azad olunan 312 nəfər özünə məşğulluq proqramı çərçivəsində işlə təmin edilib. Həmçinin vurğulanıb ki, sığorta ödənişlərinin verilməsi üçün tələb olunan sığorta stajlarının müddəti azaldılıb. Bildirilib ki, 8370 nəfərə işsizlikdən sığorta ödənişi təyin edilib. 6 yeni xitam maddəsi əlavə edilmişdir. Uşaq sayına görə əlavə sığorta ödənişi məhdudiyyəti aradan qaldırılmışdır. Müddətli əmək müqaviləsinin bitməsi ilə bağlı sığorta ödənişi hüququ yaradan 30 aylıq staj tələbi 24 aya salınmışdır və digər müsbət dəyişikliklər həyata keçirilmişdir. Həmçinin ölkəyə 80 min başa yaxın müxtəlif növ heyvan idxal edilib və vətəndaşlara paylanılıb. Agentliyin sədri Azərbaycanda məzunlar üçün məşğulluq mexanizminin hazırlandığını da bildirib. Platformanın əsas mahiyyəti ondan ibarətdir ki, məzunların real datası əsasında universitet məzunlarının əmək bazarına giriş müddəti, hansı əmək haqları ilə girdiyi meyarları və demək öz ixtisaslarına uyğun olub olmadan əmək bazarına girişləri və digər 20 meyar üzrə real vaxt rejimində universitetlərin reytingini formalaşdıran bir sistemdir. Bildirildi ki, keçən il 5628 nəfərə ictimai işlər üzrə haqq ödənilib. Hazırda isə 48675 işçi ictimai işlərdə çalışır. David Nuraşvili, Nicat Qasımov, Rövşən İlyasov, ATV Xəbər.